Salam hürmetli dostlar. Bizim bazı yurttaşlarımızdan o cümleden Sadık var ve bir başka diğer dostumuz mektup vasıtasıyla bildirmişti ki onların problemi var. Neçə dilli site yaradılar cümle programından faydalanır. Neçə dilli cümle programı yaradılar. Sadık Bey böyle yazdı ki ikinci dili yazanda error mesajı gəlir. Bəhərhal dostlar, mən o dərslərdəki silsilə mərhələ mərhələ demişəm. Mənim nəzərimə yaxşı olar ki, siz o dostlar ki, cümlə ilə işləməyiblər, təcrübələri yoxdur. O dərsləri mərhələ mərhələ eyni o cür ki, mən orada aparıram qabağa, onlar da qabağa aparırlar. Təbiidir, mən orada filmdə göstərirəm. Sonra gedib sitədə açıram, onun nəticəsini göstərirəm, nə dəyişik oldu. İmkanı yoxdur, əgər siz eyni o cür aparsanız qabağa, dəqiq formada sizə problem çıxar. Hər halda dil məsələsində biz cümlə proqramını yendirəndə ancaq bir dil olur, ingilisi. Amma bəzi vaxt biz gedirik extensioni vururuq, extension manager. Burada browser'ı vururuq, o dediyim müxtəlif dillərə unzip. Yəni zipin açmadan gətiririk, upload install-ı vururuq, neçə dil gəlir. Sonra biz gedirik məsələn language manager-ə. Bu ingilisi onun default dilidir, ulduz qabağında. Azərbaycanlı dili gətirmişik, türkçə dili gətirmişik. Bunlar bizim iki dənəni sonradan gətirmədildir. Biz siz diqqət edin. Bu, əgər Azəri dili default ola, default mənzur bax, soluna vurduq, ulduzu vurdum. Burada bilirsiniz nə var? Sonra gedib, məqolumarı, plugin mənicərə getməməlisiniz. Əvvəldə çox diqqətli edin ki, bu ingilisinin üstündə olsun. O dəstə də mən çox dəqiq demişəm, təkid eləmişəm bunun üstündə. İngilisi solarda. Nöqtə vurursunuz, ulduzu vurun. Bu default dili bu olmalıdır. Əgər siz türkçə, azəri vurasınız, sonra gedəsiniz pluginə, o language filteri aktual eləyəsiniz, onda problem çıxacaq sizə. Bəs yadınızda qalsın, bu ingilisi ulduz qabağında olmalıdır. Olmasa sol tərəfinə vurun, bu ulduz üstə vurun, default dil olsun, aktual dil olsun. Sonra gedəcəksiniz plugin mənicərə, burada gətirsəz ikinci sistem, burada sistem language filter, siz açanda bura qırmızı olacaq, bunun sol tərəfinə vurub bunu enable, yaşılı vuracaqsınız, active ola. Da mən dərsin bəqiyyəsini demirəm, bəqiyyəsini sonra gələcəksiniz language manager-ə, gedəcəksiniz content-ə. Burada mən yaratmışam Azərbaycanı, türkçə, new-nu vurub, bunları doldurub Azərbaycan dilinə və türkçə dilinə content-i yaratmalısınız. O dəstə mən bunları demişəm, bunları tikrar eləmirəm. Hər halda əgər bu cür geçsəz, heç problem çıxmaz, mənim üçün eləcə xanımı 6 dildə düzətmişəm, linki vermişəm o ölkənin bayraqlarına çox yaxşı dillərin arasında dəyişilir, çox yaxşı əməl edir. Hər halda, ümumi halda bunu dostlar unutmamalıdırlar ki, cümlə proqramı bir dənə havayı proqram dedilə open source. Bunu dünya səviyyəsində mütəxəssislər və qeyri-mütəxəssislər yardım edirlər ki, bu proqram təkmilləşə. Yəni, bunun son neçə ilin ərzində çox təkmilləşib bu proqram. Sizin də əgər bir problem çıxır, getməlisiniz, Google-də yazmalısınız o problemi. Görəsiniz sizə ya yazılı formada, ya forumlara linki verilir, gedə bilərsiniz. Orada problemi tərh eləyib cavab ola bilərsiniz. Cümlənin özünə aid müxtəlif dillərdə forumlar var, ingilisi var, sabıq Azərbaycan türkçə dilində də var, indi bilmirəm, hətmən gənə də var.
Xüsusən yani bu forumlarda gedib sualları verib cavab almalısınız. Mənim özüm neçə gün bundan qabaq, dünən üz istəyirəm edəm, çünki mən yazıram. Problem vardı ki, mən o configuration faili, config faili deyirlər, xülasəsi. Bunun nazı dəyişim, muhtəvasım ki, formatı dəyişilməsin. Hansı getdim orada, məsələn, bir forum idi, mən unutmuşam, ingilisi dilində idi. Orada cavab aldım ki, bunu mən gedib bir dənə edit bir bu programın adı yadıma gəlmir. Mən orada zad aldım. Məsləhət verdilər. Bəhər hal, YouTube'ya da gedə bilərsiniz. Cümlələrlə əlaqədar bir dənə məsələlərin barəsində. Burası tikə-tikə filmlər qoyublar müxtəlif mövzuların barəsində. Bəhər hal, əgər ingilisi dilin bilirsiniz, o özü çox müsbət haldır, əksərən cümlə ilə əlaqədar çox ingilisi dilində məlumat var internetdə. Hər halda, dostlar, bu qədər də mən ümidvaram bu məsələ həll ola bu əziz dostlarımıza. Sağ olasın.